Salam hörmətli Xan azləcəyimiz, binamız Masazır qəsəbəsində, hər kəsə yaxın evimizdən mən sizi tanış edirəm. Evimiz 2 mərtəbə, 4 otaqdan ibarətdir. Mərtəbələr hamısı monolit betondur. 1-ci mərtəbədə evimizin qonaq otağı, mətbəx və sanitar vəxana mövcuddur. Sağda isə evimizin 2-ci mərtəbədə qalxan treçandır. Plikandı. Gördüyünüz kimi treçanımız da monolit betondan təssis olunub. Elektrikran və metalla işlənib hörmət xan azləcəyimiz. İndi isə mən sizi 1-ci bizim zəmanətə bizə tanış edirəm. Sonra isə evimizin digər ikinci mətəvə, evimizin fasadı, həyət yanı sahəsini də mən sizə tanış edəcəm. Gördüyünüz kimi laminat da faskada, laminatlı bahalı laminatdır. laminatdır. Gözə teksturada da vurulub, həqiqətən gözəl teksturada vurulub. Belə bir tirde aboyumuz da burada görünürdur burada. Soldan görəldiyimiz kimi istəyir görə burada su binirlər qoymaq olar. TVV tətr xətləri çəkilib. Belə bir gözəl bir geniş bir qonaq otağıdır spor tarlardır, hamısı bahalı spotlardır. 2 dənə pəncərə hətta bıraxıb ki, sağda və solda. Pəncərələr şəbəkə pəncərədir, poşa şəkildə onu qurdadım. 2 dənə pəncərəsı var. Soldakı pəncərə də açılır, sağdakı pəncərəsi onu qurdum, sağdakı da açılır. İndi isə məhz poşa qapıdır, gördüyünüz kimi. 2-ci mərtəbəyə baxan trekandır. Evimiz yetəncə işıqlıdır, genişdir. Bura isə evimizin mətbəxidir. Gözəl bir mətbəxdir. Burada da bütün sistemlər hamısı çəkilib, elektrik xətti, qaz xətti, kanal sifət hamısı çəkilib hazır vəziyyətdə və, və aboylar da hamısı mo uşaq qoylardır. Qaplarına kimi bahalı qaplar yəni deyil, ucuz da qaplar deyil. Ən fərqlə düşən tərəfdə düşməntərəfdə hamısı qoşa daşdan hazırlanmış. Bu fars vaxtı belə bir gözəl asma tavandır. İndi isə mən siz ikinci mərtəbəsindən tanış edəcəm və ondan sonra evimizin həyət yanı səsinə tanış edəcəm sizi. 4 otaq olmasına baxmayaraq, yəni evin kvadratı yetəniz geniş, yəni 5 otaq evin kvadratıdır. Onu xatırladım sizə. Belə bir avaq pleçandır. Solda balkonla çıxışıdır. Burada isə 1, 2, 3 dəran. Yataq otaqları mövcuddur. Burada isə sanitar boşluğudur. Məhənsiz otaqlar məntəqəsinin solunu. Burada belə bir gözəldir. Yataq otağını da xatırladım ki, evimiz 110 min man əvvəl satışa çıxmışdı. Bunun üçün evimizin qiymətində gözəl endirim olunub. 102 min man endirim olunub. Sözsüz ki, real alıcının endirim olunacaqdır. Qanınız ləzəriniz. Bu isə evimizin ikinci yataq otağı da belə bir gözəl və texsuran odur. Yığılıb. Pəncərədən qarşısını kəsən bir maneə yoxdur. 4 dövrəli qoşa daşlan küç otaqlarda kombi sistemlə laminat döşəmə, zövqlü laminat yığılıb. İnşallah ev olmü insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Sağda isə sonuncu yataq otağıdır, belə bir gözəl belə görürsün, 2, bir yataq otağıdır. Hündürlüklə göründü ki, 2.93 metrdir. Sənətdəsi bir başlanıqlar var, dalğı çatılıb. Burada da 2 dənə pəncərəd ki, içə də açılır. Məktəbə, marketə, mərkəzi marşrut xəttinə çox yaxın yerdə yerləşir. Bu insə balkonumuzdur qondu gözəldir onda xatırladım sizə. Buradan da həyətan sayısı ilə məni tanış edim. Sol tərəfdə bir sahad vardır. Bu evimiz hal-hazırda satışdadır. Fasada tərtovka emsiyadır, yəni ucuzdə emsiyadır. Onda xatırladım sizə. Yağışdan yani su yağdarmadı, emsiyadır. İndi isə mən sizi evimizin fasadına tanış edəcəm. Belə bir gözəl bir həyətan sayısı var. Hamet daşdan döşənli bir ərazi çıxdı belə bir darvaza üstündə deyilib olub. Belə bir gözəl bir, bir fasadı var evimizin. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlərlə xüsmet etsin. Həqiqətən də çox gözəl, görkəmli evdir. Burada hələ saxta dərtli görürsüz. Kombistin üçün əlavə yer saxlanılıb burada. Bütün istilikləri, elektrik və su xətləri çəkilib burada. Ətraflı məlumat üçün zəhmət olmasa kanalımıza abunə olmağı da bərməyi unutmayın. Yer satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. Burada padvoluna girişi də var. Yəni maşınınızı padvoluna gətirə bilərsiniz. Yəni padvolunda mənim bir söhbətim yoxdur.